Zaqatala rayonunun yol ayrıc kənd sakini, 2-ci Qarabağ müharibəsi iştirakçısı Seyfulla Səfərovun evi baş vermiş külək nəticəsində demək olar ki, başına uçub. Amma nə icra hakimiyyətindən, nə də kənd bələdiyyəsindən heç bir kəs məsələ ilə maraqlanmır. Seyfulla iddia edir ki, bələdiyyə sədri bircə dəfə evə baxış keçirib, o gedən olub. Cənab Ali Başkomandan, inanıram ki, siz mənə köməklik göstərəcəksiniz.